Mən xahiş edirəm, məndə deyildi bunu. Bu yaxşı bir maşınlar verirsin bura. Yaxşı bina tikisin işçilər üçün. Mən Maliyyə Nazirliyi ilə hökumətdən xahiş edirəm. Özünün belə deyək də digər qanunverici hakimiyyət hakimiyyət qoluna Milli Məclisin bu məsələlərinə diqqət yetirsin. Bizim mən açıq danışıram, yaşıma görə çəkinmirəm. Deməli bizim rəhbərimiz həyalıdır deyini, mədənidir deyini, sizdən tələb eləmir deyini belə də münasibət olmaz. Ona görə mən əsəbləşdim. Heç kimdən də bunu gizlətmək istəmirəm mən. Ya da var parlamentin, yəsi də var, heç bu söz yaraşmır bu parlamentə. Mən demişəm, yenə deyirəm, Azərbaycan xalqıdır. O ki, qaldı bizim mənzillərimizə, evimizə, dediyim kimi. Qarabağda bizim, 1 milyon bu dəqiqə bizim qaçqınlarımız, məcburi köçkünlərimiz var. Qaçqınlar hara gedəcəklər? Qarabağa köçəsidirlər onlar. Onları yerləşdirəndən sonra danışarıq.